Şəhidlik sakinin vətəndaşa çevrildiyi ölçü vahidlərindən biridir. Şəhidlik, ləyaqət və vicdan zirvəsidir. Azərbaycanın elə bir güşəsi yoxdur ki, vətən müharibəsində şəhid verməsin. Yolumuz İsmayıllı rayonunun İvanovka kəndinə idi. Kəndin ən uca zirvəsində yerləşən qəbirsanlığında dəfn edilmiş yeganə şəhid, Qarabağ uğrunda gedən döyüşlərdə həlak olmuş Etibar Şirinovun qəbrini ziyarət etdik. 28-i axşamı icra nümayəndəsindən zəng gəldi ki, səhər da vankomata gəlsin. Mən özüm də o günü sürücü işləyirəm, maşın aparmışdım. Su maşında işləyirəm. Oradan zəng elədim evə ki, uşağı da çağırıblar. Səhər 6-da olsun vankomatda. Elə oldu, elə axşam özüm də gəldim, evdə bir yerdə olduq. Səhər tezdən 6-da durduq, iki atabala, ikimizə getdi vankomata. Mən su maşında, o addelində vankomata getdi, biz başqa yerə yığılmışdıq. 29-u səhər onu apardılar, getdi, oldu Mingəçevirdə. Bir neçə gün orada olub, sonra getdilər, göndərdilər isən Füzuli tərəfə. Füzuli tərəfdə oldular. Ondan sonra arada zəng eləyirdik, dedi, yaxşıyam. Hər soruşandı demirdi. Dedi, siz yaxşı olun, mən yaxşıyam. Demirdi, harada olmağın, heç vaxtda da deyən deyil idi. Harada şəhid oldu? Bu Zəngilanda şəhid oldu. Ayın 8 axşamı. 8 axşamı, yox, 9 axşamı, həm də 9 axşamı Zəngilanda. Səhər-səhər saat 12 bir radərəmdə olub deyəsən. Bizə axşam icra nümayəndəsi gəldi ki, pis xəbər var, siz Füzuli tərəfə getməlisiniz. Da uşaq belə-belə, deyim, hə. Mən özüm də 93-də olmuşam, 3 il. Mən bilirdim nə olmaz, nə olan şeydir.